Hörmətli izləyicilərimiz, Terranova'da mövsüm arası endirimlər başladı. Bizim aksiyamıza davam edir və bu gün son gündür. Yararlanmaq üçün tələsin. İndi isə endirimli məhsullarımızdan sizə tanış edirəm. Gördüyünüz bu sweatshirtlərimiz endirimdədir və qiymətləri 40 manatdan düşüb 20 manata. Havaların isinməsinə baxmayaraq, hələ də axşamlar soyuq özünü göstərir. Bunun üçün siz bu göydəkçələrdən əldə edə bilərsiniz. Burada isə iki fərqli rəngi ilə gördüyünüz kimi trench kotlarımız var. Cins göydəkçələrimiz qiymətlərini mən sizə göstərim. Və müxtəlif rəng seçimləri ilə gördüyünüz kimi iki fərqli rəng seçənəyi ilə bu modeldə göydəkçələrimiz var və bunların da qiyməti 100 manatdan 80 manata düşüb. Burada isə bizim pencəklərimiz var. 3 fərqli rəng çeşidi ilə, hətta 4, burada ağ rəngi də var və qiyməti 80 manatdan 60 manata düşüb. Belə bir şort ətək modelimiz də var. Burada 3 fərqli rəngi və onlara uyğun pencəkləri də var. Şortun qiyməti gördüyünüz kimi 33 manatdan 28 manata düşüb. Pencək isə 70 manatdan 55 manata düşüb. Burada da bu modellərdə sweatshirtlərimiz var. Qabağı yazılı və yazısız olan sadə modellər. Bunların qiyməti 25 manatdan 18 manata düşüb. Bunlar isə eyni qiymət. 40 manatdan 18 manata düşüb. Bir-birindən fərqli və rəngarəng modeldə toplarımız var ki, qiymətləri 9.99-dan başlayır və 14.99-a qədər davam edir. Burada isə yayın əvəz olunmaz parçalarından biri olan və Terranova mağazasının ən bəyənilən məhsullarından olan maykalarımızdır ki, gördüyünüz kimi bir çox rəngləri var və yayda rahatlıqla istifadə edə biləcəyiniz modellərdir. Cəmi 11.99-a.